Ombudsman seçilməyim mənim üçün böyük şərəfdir. Ombudsmanlığa namizədliyimi təqdim etdiyi üçün Zati Aliləri cənab İlham Əliyevə dərin minnətdarlığımı bildirirəm. Bunu Milli Məclisdə yeni ombudsman seçilən Səbinə Əliyeva çıxışı zamanı deyib. Yeni ombudsman namizədlər içərisində ona səs verdikləri üçün Milli Məclisin deputatlarına təşəkkür edib. Sitat: Təməli Heydər Əliyev tərəfindən qoyulan və İlham Əliyev tərəfindən təkmilləşdirilən insan hüquqlarının müdafiə olunması və ombudsman institutunun inkişafı üçün səylərimi əsirgəməyəcəm. Sitatın sonu. Qeyd edək ki, Səbinə Yaşar qızı Əliyeva 7 may 1980-ci ildə doğulub. İqtisadsa hüquqşünas olan Əliyeva 3-cü dərəcəli dövlət müşaviridir. O, eyni zamanda hüquq üzrə fəlsəfə doktorudur. O, 2013-cü ildə Prezident İlham Əliyev tərəfindən dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif olunub. Əliyeva millət vəkili Siyavuş Novruzovun həyat yoldaşıdır, 2 övlad anasıdır. Xatırladaq ki, bu vəzifəyə Prezident İlham Əliyev tərəfindən Milli Məclisə göndərilən sənəddə 3 nəfər namizədlik irəli sürülmüşdü. Namizədlər Bakı Apellyasiya Məhkəməsinin sədr müavini Kəmalə Abiyeva, Ali Məhkəmənin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Kəmalə Əliyeva və Konstitusiya Məhkəməsi aparat rəhbərinin müavini Səbinə Əliyeva idi.